Maraqlı bir Zülfiyə Xanbabayeva Azərbaycan Respublikasının xalq artistindən bir maraqlı açıqlama gördüm. Onu da sizinlə bölüşmək istəyirəm. Və deyib ki, səhnə də ölmək istəmirəm. Ay Zülfiyə xanım, ay Zülfiyə xanım. Bəli, gənc müğənnilər var ki, onlar yenicə gəliblər sənətə. Onlar biraz yaşlı, 50-55 yaşdan sonra olan müğənnilərin istər geyimlərinə, istəyər səhnədə çıxışlarını görüb deyirlər ki, bunlar nə vaxt bu səhnədən uzaqlaşacaqlar? Onlar düşünür ki, gənclər, ancaq ehtiyac bu gənclərədir. Əzizlərim, yox, fərqi yoxdur. 70 yaşında müğənni var, 75 yaşındakı. Toyda da oxuyur, tədbirlərə gedir, səhnədən, TV-lərdən uzaqlaşmır, ekrandan, efirdən. Ehtiyacı varsa fərq etməz. Bəli, deyib, 56 yaşlı xalq artisti Zülfiyə Xanbabayeva maraqlı açıqlama verib. İllər öncə yanıldığını söyləyib. Nə fikirləşim ki, 50 yaşın varsa, get otur evdə oxuma. Bu da mənim səhvim olub. Fikirləşmişəm. Zülfiyə xanımdakı illər bundan öncə fikirləşmişəm ki, 50 yaşın varsa, get otur evdə oxuma. Yəni, digər o yaşlı oxuyanlara deyib Zülfiyə xanım. Bu da mənim səhvim olub. Özüm o yaşa gəlib çatandan sonra düşündüm ki, ağlıma belə gəlməzdi ki, bu yaşlarımda səhnəyə çıxım demək, başımdan böyük danışmışam. Bu isə mənim səhvim olub. Bəli, elə mənim dediyim kimidir ki, bəzi gənc müğənnilər var ki, Zülfiyə Xanbabayevanı görəndə deyirlər, ay Zülfiyə Xanbabayeva, sənin ki 58 yaşın, 56 yaşın var, niyə səhnəyə çıxırsan? Əgər ehtiyac varsa, hər yaşda səhnəyə çıxmaq olar. Bəli, Zülfiyə xanım, bugün tələbatlı oğlum, mən səhnədə ölmək istəyirəm. Deyənlər kimi düşünmürəm, mən səhnədə də ölmək istəmirəm. Axarına buraxmışam. O deyib. Amma bəzi düzdür, sənət adamları var ki, belə çətinliklə yeriyir, çətinliklə danışır. Təbii ki, onu da o verilişin rəhbəri, aparıcılar dəvət etməsə, onlar gəlməz. Bəzən israrla onları dəvət edirlər, onlar da gəlir də oradan da baxırsan ki, bu dəqiqə səhnədə ölə bilər, dünyasını dəyişə bilər. Amma belə də olur.